Nəsimi rayonunda 3 nəqliyyat vasitəsinin iştirakı ilə yol qəzası baş verib. Hadisə metronun Memar Cəmi stansiyasının yaxınlığında qeydə alınıb. Hüseynbalı Əliyev küçəsi ilə hərəkətdə olan motosikletin sürücüsü yol hərəkəti qaydasını pozaraq əks yola çıxıb. Bu zaman nəqliyyat vasitəsi qarşıdan gələn Dongfeng daha sonra Renault markalı avtomobillərə çırpılıb. Hadisə zamanı motosikletin sürücüsü xəsarət alıb. Xəstəxanaya yerləşdirilən sürücüyə qapalı kəllə beyin travması diaqnozu qoyulub. Əraziyə Nəsimi rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Kamil Əmirli, Elşad Mətləboğlu, Baku TV.